Real partiyasının sədri İlqar Məmmədov öz Facebook səhifəsi vasitəsilə paylaşım edərək bildirib ki, erkən parlament seçkilərinin keçirilməsi üçün strategiya layihəsi hazırlayır. O bildirib, erkən parlament seçkiləri ilə əlaqədar Realın strategiya layihəsini yazıram deyə bu həftə Facebookda az görünürəm. Strategiyamız hazır olmalıdır. İstədiyimiz və zəruriyyətini əsaslandırdığımız belə bir seçki təyin olunsa da, olunmasa da, sənəddə toxunduğum mövzulardan biri seçkiyə qədər məhkumluğumun götürülmədiyi təqdirdə, yəni namizədliyimin irəli sürülməsinə imkan verilmədiyi təqdirdə atacağımız addımlardır. Kütləvi aksiyalar təklif edirəm. Potensial seçicilərimin sayından xəbər verən bir toplantı görək və göstərək. Eyni zamanda başqa yollar da araşdıra bilərik. Sənədi realın təsdiqinə çıxaracağım. Və kəsinliklə bilirəm ki, qərar ən doğru qərar olacaq, təklifim keçsə də, keçməsə də.